Erməni Azərbaycan şünas Tatiyev Ayrapetyan qeyd edib ki, hamının gözlədiyi kimi Nikol Paşinyan Konstitusiya günü münasibəti ilə edilən təbrişlərdən sui-istifadə edərək İlham Əliyevin növbəti tələbini erməni xalqına çatdırmış oldu. Hamımıza məlum olan hallara görə bu gün Ermənistan vətəndaşı inanmır ki, Konstitusiya onun qonşusu, icması, özü və dövlətinin digər sakinlərinin həyat qaydalarına dair anlayışını və razılığını ifadə edir. Sadəcə hakim elita bu mətni yaradıb, qəbul etdiyini bəyan edib və faktiki olaraq Ermənistanda təqdim edib. Tatiyev Ayrapetyana görə hamıya məlum olan şəraitə görə, bütün bunlar mülki müqavilə fraksiyasının həyata keçirməsində məmnun olan İlham Əliyevin arzularının siyasının tərkib hissələridir. Amma Ermənistan vətəndaşı əslində təhlükəsizlik və əminamanlıq, o cümlədən onun həyati hüquqlarına əməl olunmasını istəyir. İlham Əliyevin tələblərini təmin edən Paşinyan isə bunu heç vaxt təmin edə bilməyəcək. Əksinə iş o yerə gəlib çatıb ki, bizim ölkəmiz artıq Qərbi Azərbaycan adlanır ki, bu da Paşinyanın, necə deyərlər, ən böyük nailiyyətidir.